Tibbi razı bölmələrini idarəetmə birliyi məlumat yayıb. Məlumatda bir sıra məsələlərə aydınlıq gətirilib. Bundan əlavə Azərbaycanda koronavirusa qarşı ilkin mərhələdə kimlərin peyvəndlənəcəyi və yüksək riskli əhali qrupları müəyyənləşib. Belə ki, səhiyyə işçiləri, 65 yaşından yuxarı şəxslər, hüqub mühafizə orqanları tərəfindən əks epidemiк tədbirlərə cəlb olunan heyət, tibbi cəhətdən yüksək risk qrupu, 50 yaş və daha yuxarı ən azı bir xroniki xəstəliyi olan şəxslər, təhsil və sosial sektorda çalışanlar, sosial müəssisələrdə daimi yaşayanlar. Asan xidmət və dost mərkəzləri, ictimai nəqliyyat sektorunun, telekommunikasiya operatorları və provayderlərinin və poçt sahəsində əhali ilə təmasda olan işçilərin və bank sektorunun birbaşa əhali ilə təmasda olan hissəsi yüksək riskli şəraitli işlərdə çalışan, şəxslərin yüksək riskli əhali qrupları olduğu qeyd olunub. Daha sonra məlumatda bildirilib ki, Azərbaycanda koronavirusa qarşı peyvəndləmə könüllü olacaq. Qeyd olunub ki, peyvənd olmaq istəyən vətəndaşların istifadəsində elektron qəbula yazılmaq üçün, yəni randevu sistemi olacaq. Eyni zamanda bildirilib ki, Azərbaycan vətəndaşının xarici ölkəyə səfəri zamanı ehtiyac yaranarsa, peyvəndlənməsinə dair ona təsdiq edici sənəd veriləcək. Peyvənd olunmuş şəxslərin cari qeydiyyatı isə elektron qaydada aparılacaq. Bundan başqa məlumata əsasən, vaksindən sonra ciddi reaksiya, allergiyə və anafilaktik şokun ola biləcəyi də qeyd olunub. Bu halların bütün peyvəndlərdən, hətta antibiotiklərdən sonra da müşahidə ediləcəyi vurğulanıb. Həmçinin verilən məlumatda koronavirusa qarşı peyvənd vurulan zaman test götürülməyəcəyi də bildirilib. Təbibin yaydığı məlumatda istehsalçı şirkətin tövsiyəsinə əsasən 18 yaşa qədər əhali kütləsinə, hamilə və süd verən qadınlara peyvəndin vurulmasının tövsiyə edilmədiyi qeyd olunub. Bundan əlavə Azərbaycanda vaksinasiyanın ilkin mərhələdə yalnız dövlət xəstəxanalarında ediləcəyi açıq